Tarixi faktlardan qaçanlar Türkiyə Prezidenti Recep Tayyip Erdoğan'ın 1915-ci il hadisələrini araşdırmaq üçün Ortaq Tarix Komissiyası qurmaq çağırışına cavab verməkdən həmişə çəkiniblər. Bunu Türkiyə Prezident Administrasiyasının sözçüsü İbrahim Qalın deyib. O bildirib ki, 2009-cu ildə imzalanmış, lakin həyata keçirilməyən protokollar Qarabağ probleminin həlli və Cənubi Qafqazda sülhün bərqərar olması üçün tarixə addım idi. Bu addım Ermənistan tərəfindən və soyqırım lobbisinin təzyiqi ilə cavabsız qaldı. Prezident aparatı rəsmisi qeyd edib ki, soyqırım yalanı və siyasi hesablarla Türkiyəyə zərər verəcəyini zənn edənlər yenə yanılacaqlar. Türkiyə tarixi həqiqətlərin təhrif edilməsinə və yeni düşmənçiliyin yaradılmasına heç vaxt icazə verməyəcək. Türk millətini törətmədiyi cinayətə görə mühakimə etməyə çalışan ölkələr əvvəlcə qaranlıq tarixlərinə baxmalıdırlar. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.